Serebral iflici olan birinin hərəkət pozuntuları geniş bir spektr boyunca hər hansı bir yerdə ola bilər. Bəs spektrdə harada olduğunu necə müəyyənləşdiririk? Bu hərəkət pozuntuluqlarının şiddətini nə qədər olduğu iki şeylə müəyyən edilə bilər. Birincisi beynin hansı hissəsinin zədələndiyi və ya inkişaf etmədiyi ya da zəiflədiyi ilə. İkincisi səzələrin hansı dərəcədə olduğu ilə. Aydınlaşdırmaq lazımdır ki, bu zərər uşaqlıq yolunda, fetus kimi həyatın ilk bir neçə ilinə qədər erkən inkişafın həqiqətən kritik dövrlərində baş verən bir infeksiya və ya insult kimi bir hadisə səbəbindən meydana gələ bilər. Beyində üç əsas hərəkət sahəsi var ki, hər hansı bir yolla bunlar zədələnəndə və ya zərər görəndə serebral iflicyə mələ gələ bilər. Hansı sahənin təsirləndiyindən asılı olaraq şəxsin sahib olduğu serebral iflicin növü müəyyən olunur. Çünki xatırlayın, serebral iflic əslində hərəkətə təsir edən bir neçə müxtəlif pozuntulara verilən ümumi bir ifadədir. Gəlin bu fərqli tiplərə nəzər salaq. Ümumiyyətlə hər hansı bir şəkildə zədələnmə və ya zərər əmələ gəlmişsə, hansı növ beyin iflicinin olduğunu araşdıracağımız ilk hərəkət sahə motor korteksidir. Beləliklə bura motor korteksidir və motor korteks iradə hərəkətlərimizi planlaşdırmamızda və idarə etməyimizdə həqiqətən vacibdir fənlərlə hərəkətimizi həyata keçirməyimizə kömək etmək üçün yuxarı motor neyronlar adlandırılan bu xüsusi neyronlardan istifadə edir və əzələlərimizə mesaj ötürür. Bu yuxarı hərəkət neyronlar motor korteksin müxtəlif hissələrindən keçərək yaxın yuxarı motor neyronlarla birləşərək piramidal yollar adlandırdığımız əsas yolları əmələ gətirirlər. Piramidal adlandırılır çünki neyronlar təyinat nöqtələrinə çatmaq üçün beyin kötyə və ya onurğa beynində medullar piramidaları adlanan quruluşdan keçirlər. Yalnız bu yollar akson dəstələridir. Burada da bunlar yuxarı motor neyronlarının aksionlarıdır. Yəni motor korteksimiz bu traktları yuxarı motor neyronlarının əsas yollarını əzələlərimizi idarə etmək üçün istifadə edir. Beləcə necə isə motor korteksinin özü və ya bu piramidal yollar zədələndikdə, onlar inkişaf etmədikdə və ya zəiflədikdə, bəzi əzələlərimiz motor korteksdən gələn fəaliyyətlərini idarə edən mesajlardan düzgün məlumat ala bilməyəcək və bu baş verdikdə ən son nəticə təsirləmiş əzələlərin çox aktivləşməsi və əzələ tonusunun artması olur hiss etdiyimiz əzələ tonusu əzələdəki gərginliyin miqdarıdır. Bir gitara və ya bir tennis raketinə toxunduğunuzu düşünün. İpləri nə qədər sıx çəksəniz, bir o qədər gərginlik çox olur. Beləliklə əzələ tonusundakı bu artım buna bənzəyir. Bu əzələləri həqiqətən sıxlaşdırır və sərtləşdirir, hərəkət etməsini çətinləşdirir. Əslində bunu qeyd etməlik, sərtdir. Çünki sərtlik iks serebral iflic növümüzü, motor korteksin və ya piramidal yollarda yuxarı motor neyronların zədələnməsindən qaynaqlanan Serebral iflici təsvir edir. Beləliklə bu sərt beyin iflici üçün rəsmi bir növ tibbi ad, spektral iflicdir. Və spastik yalnız insanın sıx, sərt əzələlərini təsvir edir. İndi bu sərt serebral iflici olan birinin şiddət spektrimizdə hara düşdüyü, bu əzələlərin neçəsinin sərtlikdən təsirlənməsindən çox asılıdır. Əslində serebral iflicli insanlarda əzələ sərtliyinin bir neçə nümunəsini görə bilərik. Gəlin bunlardan bir neçəsinə nəzər salaq. Bəzən hər iki ad ətrafdakı əzlelər sərtləşir. Beləliklə, çox vaxt bu hal baş verəndə ayaqlarda və yabudda bəzi əzlelər digərlərindən daha aktiv olur. Və bu həddindən artıq aktiv əzlelər daha aktivliyi aşağı olanları üstələyir. Bu ümumi nümunələrdən biri buğun iç tərəfindəki əzlelərdir. Bu əzlelər budlarımızı bir yerə gətirmək və iç tərəfə döndərmək üçün istifadə olunur. Lakin spastik beyin iflicində çox vaxt bu əzlelər çox aktivləşir. Buna görə də daim ayaqları bir-birinə doğru çəkməyə başlayırlar. Davamlı olaraq içəriyə döndərilər. Bu həqiqətə təmsilləşirsə, dizlər qayçı kimi bir-birinin üstünə keçməyə başlayır. Buna görə də buna qayçı yerişi deyirik. İnsanın qayçı kimi yerişi olduğunu söyləyə bilərik. Həddindən artıq aktiv əzələlər çox sərtlər. Buna görə də insanın bu vəziyyətdən çıxması həqiqətən çətindir. Çox gördüyümüz başqa bir nümunə budur ki, spastik beyin iflici olan şəxs burada hər iki ayağının ayaq barmaqlarında, asqalı ayaq uçlarında gəzilər. Və bu baldırdakı əzələlərin həqiqətən sıxıldığı və tabanı bu şəkildə yuxarı qaldırdıqları üçün baş verir. Buna görə də insanı ayaqlarının üzərində qalxmağa məcbur edir. Bu sərtliklə görə biləcəyimiz başqa bir növ serebral iflic nümunəsi bədənin yalnız bir tərəfindəki qol və ayaqdakı sərtlikdir. Bu hal deyə bilərik ki, buradakı şəxsdə sağ tərəfdədir, amma bunun əvəzinə sol tərəfdə də ola bilər. Bu vəziyyətdə insan testis qaçı yerişi və ayaq barmaq yerişi kimi eyni yeriş problemlərinə sahib olacaq. Ancaq bu dəfə burada yalnız bir tərəfdə, təsirlənən tərəfdə və bədənin yuxarı hissəsində. Ayaqlarda olan eyni şeyi görəcəyik. Əzələlərin bəziləri digərlərindən daha aktiv olur və qoldakı bu əzələlər aktiv olmayanlara üstün gəlir. Beləcə dirsəyi bükən və biləyi bu şəkildə bükən əzələlər lap aktivləşir. Buna görə də çox sərt olurlar. Qol və əli bu vəziyyətdən çıxarılması çətin olan əyilmə vəziyyətinə çəkirlər. Cerebral inflecin sərt növünün ən şiddətli versiyası hər iki tərəftəki qol və ayaqlarda sərtlik əmələ gələndə baş verir səs tez ətraflardan başqa deyil, bəlkə də üz, səs telləri kimi orqanlarda digər əzələləri də təsirləndirə bilər. Siz düşünə bilərsiniz ki, bu əzələlər də həmçinin sərt olur və bu insanın yemək yeməyini, udqunmağını və danışmağını çətinləşdirir. Beləliklə bunlar sərtlik gördüyümüz əsas nümunələrdən bəziləridir. İlk 2 vəziyyətdə təsirləmiş əzələləri idarə etməyə kömək edən yuxarı motor neyronları çox bizdədələnmişsə, bu insanlar çox kömək lazım olmadan yaxşı vəziyyətdə gəzə bilərlər. Yalnız biraz da yavaş gedə bilər və ya qaçmaq, tullanmaq, enişli yoxuşlu və dik olan çətin ərazilərdə gəzməklə bağlı bəzi problemlər yaşaya bilərlər. Əks təqdirdə yaxşı gəzə bilərlər. Buna görə də bəlkə də burada şiddət spektrinin nisbətən mülayim tərəfidir. Ancaq bu əzələləri idarə edən yuxarı motor neyronları çox zəifləmişsə, bu insanların ətrafda dolaşmaq üçün biraz daha çox yardıma ehtiyacları ola bilər. Qoltuq ağacı vəyyə bir insana ya da əllə arabasına ehtiyacları ola bilər. Bu onları bəlkə də şiddət spektrinin şiddətli ucuna tərəf yaxınlaşdıracaq. Hardasa buralara. Bədənin bir tərəfində sərtlik nümayiş etdirən insanlar üçün, əgər bu sərtlik olduqca pisdirsə, bu zaman qoltuq ağacı vəyyə, əllə-əllil arabasını işlətmək daha da çətinləşə bilər. Buna görə şiddət spektrimizdə biraz daha uzağa qoyacağımız bir elektrikli əl arabasına ehtiyacları ola bilər. Bütün əzələlərində sərtlik olanlar isə ümumiyyətlə spektrimizin ən ucunda, ən sərt ucunda hardasa buralarda olacaq. Çox güman ki, əllə arabasında olmalı olacaqlar. Ətrafda gəzmək, yemək və geyinmək kimi şeylər etmək üçün kömək lazım olacaq. Çünki əzələlərin sərtliyi çox geniş yayılmış və çox şiddətlidir və bu təsir olunmuş bütün bədən hissələrinin hərəkət etməyə çətinləşdirir. Beləliklə, bizim sərt və ya spastik serebral iflic növümüz budur. Bu ən çox yayılmış növdür. Serebral iflic olan insanların əksəriyyəti, təxminən 70-80 faizi bu sərt serebral iflic növünə sahibdir.